yılların durumunda yoğunluğu içine isimler. Merkezle ilgili her iki çıkışta da bildirildi merkezin ehemmiyeti ve göreceği işler. Ona göre ben sadece sergiyle ilgili bir neşe mutlu demek istedim. Buraya hangi bir sergiye ediyorsa, sonradan yıldır sen yıldır kalmasın. Şöyle de, Kırsız Cezacık'ın Mite Kumbu'na hangi sergiye buraya ediyorsa, Cumhur'a bir konuda. Bizim bu sergin hususu ve sergiye Elif'a dünyaya da sorulmuş sergi azaltılmanın sebebi var. Birincisi ona göre ki bu aynı ayda 9 Oktyabr Hangul günü yani Kariye Elifbasının geçirildiği, tedbir olarak geçirildiği gündür Kariye'de. Bu da bizim de aynı ayda Oktyabr ayına düştüğüne göre sergin bu şekilde alınmıştır. Buri Azerbaycan sanırım var. Şimdi hangi sanırım sanırım bu işin var. Bu işin hangi sanırım var. Yani kreisi olur. Bu Koreya'nın büyük Joseon sülalesinin büyük hükümdarı Sejong'un əslində 5 əsr bundan əvvəl 15-ci əsrdə təsis etdiyi bir gündür, amma elə əlamətdən gündür ki, o bütün Koreya xalqının maariflənməsi ilə nəticəni və buna görə də 1988-ci ildə UNESCO bunun üçün xüsusi Sejong adına mükafat, cahillikdən qurtarma mükafatı elan edib ki, bu da hər il dünyanın müxtəlif yerində cahilliyə qarşı mübarizə aparan fərdlərə və yaxud qurumlara verilən bir mükafatdır. Buna görə bu əlifba günü sadəcə əlifbanın yaradılması deyil, Koreya xalqının maariflənməsi üçün atılmış böyük addımdır. Hangi bu sanatçı, hangi bu çalışı geçirmen, şu dosyayı seçim devamı, hangi bu nedir o? Kınar, kütle kutu, kerso, hangi bu nedir, hangi bu nedir, zırgı olasın burada. Kırıkı son kapıda kaşı paviloniye, Yunus kerso, hangi bu nedir paviloniyen, sanki mandro mıydı, hangi bu nedir, yegu nereye sordu, bombayı, bombayı duyuna aşı, duyuna aşı, duyuna aşı, duyuna aşı, bu cümle Malihara Mağmur'u İstanbul cümle. Baxmayaraq ki, bu çox böyük əlamətlər günü və baxmayaraq ki, bu Koreya xalqı sadəlində çox mühüm bir hadisədir. Bizim sərgimiz bununla müqayisədə çox sadədir, çox mütəvazidir. Hamı nərin, hamı gözün açı dünya, nərik o, nərik mən oraya qaçıqdan hamı çonşu yəyindən kınar qaçıqda hamı açı çox mühüm. Bunun səbəbi odur ki, bizim kariyerlə münasibətimiz hələ də çox sadədir. Bu münasibətlər mürəkkəbləşdikcə, bu münasibətlər zənginləşdikcə, bizim növbəti proqramlardakı tədbirlərimiz və sərgilərimiz də onunla nisbətdə zənginləşəcək. Yorub əci, Livayət Gitsiman, Kıcmi Hananı, Uli Narova, Bihan Bursa'yı açıq, Fangiyar Kölü Bitsi Anası, Uli Qahan Coşuları Kuman Kılımda. Apro, Hangi kuvveti dinazır bazen sayıya kuvveti kanunda çok doğru gitti hangi deniyor. Burada her çoğuşu kımakın terk edilmemde. Buna göre mevcutten istifade ile gelen ay için bizim planladığımız Koreya Mətbəxət günü veya Koreya Kulinariyası gününün tərk olunacağını da ilan edin buradan ve burada işte genellerinin hamısını davet edirəm ve orada bizim zənginliyimiz artık sizinle olan əlaqələrimizin zənginliyi ölçüsünde olacak. Hangi açıda tutuşamıyor, tam da bir hangi bölge diye ham, hangi bölge diye ham, çoğuşu her zaman diye yoru dönüka bölge çöğünde. Bura kadar bu sergiyle ve bu tedbirle ve yine de geldiğinize göre çok teşekkür ederim. Ümit ederim ki gelecekte daha zengin ve daha mürekkep belki de tedbirlerde görüşeceğiz. Cepel Parkı'nın insan yanında, Ölük Hava Düşüşü Konsanlığı'nda, Apolatik'te, Kermanis Yüzyılısı'nda. Sağolun Mürak Hanım. Əlbəttə mən istəyərdim ki, bizim Koreya ilə, Koreya dilinin tədrisinin bu tədrisinin pioneri olan Liyə söz verir. Bir hazə deyilsə, hamı üçün tədrər mənim bu ni şəhəndə Bakı Həfçətləri Qarşı Süfrə üçün cəhəsində çəkisində. Cəhəsindəri qaçı bucuna, cəhəsindəri su üçün oraya əndəndə hindir ağdırdı. İndi tələbələr də buradadır. Belə bir şey var ki, tələbə dərs vaxtı uzun müddət ərzində dərsliklər arasında çox çəkilini çəkirlər. Vəzətlər ki, nasıl çəkilsin? Ona görə həmin vəzətləyi məzələ alaraq kısa çıxıq qısıqlar çıxartmaqdırlar. Cəhəsə mən yəni yaxdəyəsə kumburul həndə, yaxsəngəri çörəl təngəsə, çox insana boyunca, niyə qalın? Qonnəciyo. İlkin olaraq ona deyim ki, mən buraya gəlmək günlərdə,
Çinli yaxud yaxın oxuş olaraq, yaxın oxuş olaraq, Çin dilində salam, minhao, yaxud yaxınca salam, kimisi var deyə salamlayırlar. 그래서 내심 제 마음 가운데 참 불편함이 있었습니다. 저는 한국 사람인데 어느 정도 맨 가려 오지만 그런 맨 가운데 나라서 말도만 하셔. 그래서 처음 시작된 게 아 여기 있는 학생들에게 한국 인사를 가르쳐야 된다라는 그 목적으로 한국어가 이렇게 시작된 겁니다. 어느 정도 분만 해서 올라가 대학별로 카데미나 외래면 맞습니다. 카데미나 대학에서 마스터 받았다. 벌써 1년이 지났는데. 지금 요즘 제가 학교를 다니면 학생들이 저에게 안녕하십니까? 라는 인사입니다. 어떻게 인사드렸으면 좋겠지? 오늘 그때 니만 인사드렸으면 좋겠지? 어떻게 그래 많이 그러자? 어떻게 친구가 약혼 일하는지 그 바시 카레들 안녕하십니까? 그게 사람들이죠. 그래서 저는 그것이 저에게 있는 가장 큰 작은 연기라고 생각됩니다. 그리고 오늘 참 이렇게 이렇게 큰 행사로까지 일할 거라는 생각을 못했는데 아무튼 오늘 너무 많이 와주셔서 너무 감사드리고 그리고 이 센터를 위해서 무슨 양으로 도와주신 우리 평일 김사장님 그리고 대사관에서 많은 도 지원해 주셔서 너무 감사드립니다. 난 o zaman ki dövlətə bu qədər böyük bir maliyyət əldə edəcəmi güman etmirdim, amma hal-hazır ki, vəzifə baxdığımda bu dərəcdə tələsik mərkəz açıldı və təbiyyatdan azıqlarına qabır edərdilər. Bunlarda köməyə keçən cənab rektor Hamid müəllimə və təbiyyatdan Azərbaycanın səhvinə dərin yatağına bildirdi. Ancaq sizə qalb, cəlhəyini mutaqiman, çəyi haqsəngdəri qəqqəci jəm cəngdür etsimida. 이 시간에 저희 학생들을 제가 좀 불러서 여러분들에게 한국의 시와 한국의 노래에 대해서 좀 이렇게 좀 같이 좀 하려고 합니다. 대표적인 카리블랑 카리블랑 외람에서 우주를 택했지만 이번에 카리블랑 내가 가서 그런 거 보면 다른 분들이 소리를 빌면 bunlara bakmayaraq tələbələr arasında bəziləri şeir, bəziləri də kare mahası hazırladılar. Bundan həmin tələbələr dəvət edəcəm, sizə öz təqdimatlar göstərəcəklər. Təşəkkür, sağ olun. So, 산에는 꽃 있네, 꽃이 있네. 가지고 온 거는 없이 산에 피는 꽃이 엄청 많지, 혼자서 비어 있네. 산에는 꽃이네, 가지고 온 거는 없이 꽃이 있네. 다음다. 다가 아와야 꽃과 시작하는 세계를 여셔야겠네. 산에는 꽃이는 꽃이지네 가구냐를 없애 꽃이지네. 다가 귤날 솔울 귤날 바이러스 같은데 솔울 귤날. 다음은 우리 대사님도 계시지만 아마 너무나 잘하신 노래 같습니다. 한국에서 옛날에 참 유명했던 노래인데 우리 학생들 명이 나온 한국 노래를 보도록 하겠습니다. növbəti olaraq Kəlbəli mahnısı söyləyəcək. Canan Səfi dəqiqə ki, mahnı çox təşkilidir. Kəlbəli məşhur olan bir mahnıdır. Həmin Kəlbəli çıxışı olacaq.
durumda, hazır çap yolunda yerleşmiş sərgimizə, mütəbazi sərgimizə keçə bilərik. 우리 마트는 이상입니다. 지금 1층에 있는 북스텔에 가시면 우리 한국에 대한 이슈인데 그것도 한번 달라주시면 좋겠습니다.